Məhəbbət. Ha. Mən burada olmayanda maşını kim minir? Ay heç kim, heç kim minib eləməyib. Məhəbbət, mən burada olmayanda bu maşın minilir. Minilməsə bunun yağı da qurtarmaz, benzini də qurtarmaz. Azına qalim kamera qoyun mən bu maşına. Ay deyirəm heç kim minmir. Bəlkə də can can ay, can. Bəlkə də mən xəbərlərə başım qarışanda uşaqlar sürüblər. Məhəbbət bilmirəm. Aha. Əgər mənə desələr ki, mən burada olmayanda sən bu maşını minib kəndin arasına çıxmısan, dədəmin gör haqqı səni bu maşın qarşığa aparıb atacağım dədənin xarabasına. Mənə yemək ver. Oy, hoysan, hoysan. Bu saat atam anam sağ qurban. Ye başına dönüm, ye. Sən ye, mən sənə hər şeyi danışım ki, oradan buradan eşidəndə o saat deyəsən ki, bilirəm, eşitmişəm. Az sən danış. Mən eşidirəm. Acından ölüm. A, sağ qurbanlarım. Can. Mən belə açan söhbətlər eləyir. Mənə burada Putin belə etdi, nə bilim Trump belə elədi, BMT belə etdi. Mən dünya siyasətindən danışma. Kətdən kəsəkdən danış. Sən mən politoloq almamışam. Arvad almışam. Elə danış ki, iştahım ölməsin. İştahcan söhbətlər elə. Nə oldu? Elə evə gələndə iştahın ölür. Orada burada qoyunu şaqqalıyıb yeyirsən, tecə də şəkillərini çəkib mənə göndərirsən. Elə evə gələndə fısın yatır. Az. Məhəmməd. Az. Qızım yatmıyor bey. Yol gəlmişəm, yorulmuşam. Bax. Ürəyim də yatsa, gözüm də yatsa, qulaqlarım da yatsa. Fısım yatmır. Hə. Azacam prosta, yemək istəyirəm, yol gəlmişəm. Sən danış, mən səni eşidirəm. Amma ürək açan söhbətlər eləyir. Qonum qonşudan danış. Durun mən burada dünya siyasətindən danışma. Politoloq deyilsən sən. Kətdən, eldən, obadan danış. Hə. Bir gün də sən bu siyasi söhbətlərini aparıb basacaqlar səni. Sonra kimdəsə sığınacaq istəyəsən. Yerəm deyə bax. Məhəmməd, öz balaca sığınacağımız var, sığın oturmuşuq. Yaxşı, çıxma özünə, höşələnmə. Tapdığın atası deyirəm, 3 gündür rəhmətə gedib. Allah rəhmət eləsin. Hə. Oğlunu Rusetdən gözləyirlər, gəlsin. O da maşınla gəlir deyən hələ gəlib çıxmayıb. Meyit də qalıb ortada, hələ bastırmayıblar, inanırsan. Ha sən qulağından olub, deşiyi yuxarı sürür. O niyə orada? Sürüşməyib, deşiyi açıblar təzəsindən. Moddur. Sən burada Moddur. olmayanda çox qələtlər eləyirsən. Ha. Ay yox, Az onlar səydi, sənə nə olub? Onun da oğlu Kamçatkada yaşayır. O maşınla gəlsə elə 40 günə gəlib çıxacaqlar bura. 40 günə gəlib çıxsa, kişidən bir şey tapsalar, bastırarlar. cəmaatdan başa olmur ki, heç nə. Əl zaman qızı, əl zaman yekə-yekə. Allah rəhmət eləsin. Yox, sağdır. Ona buna məsləhətlər verdi. Belə oturun, belə durun. Heç nə. Toy günü bunu oğurladılar, qaçırtdılar. Təsəvvür edirsən, əl zaman qızı ye. Ona buna dərs keçirdi dədəsi. Əsas olub. Hə. Onu gedə gedə elə mən özüm qaçırtmışam. Bu. Nə danışırsan? Özüm gələn qaçırmışam. Bu sözünə xəbər olmur. Nətər yəni qaçırdı? Ay sən qız qaçırdansan. Ay qonşuluqdan ayıb deyil. Siz elmi? Nə ayıbdır? Pulla qaçırtmışam da. Elə belə qaçırtmıram. Kəndin yarısını mən qaçırtıb vermişəm camaata. Apardım, elə sərhəddə də təhvil verdim Şakirə. Nə qədər verdilər ki? 500 manat. 500 manat yaxşı veriblər. Bığ yapışdırdım ona. Apardım sərhədə. Hamıdan dedim ki, qaçdım bu adamı, dedim ki, əmmi oldu. Məni yandıran nədir? Sərhədi keçdi, paltarlarımı da qaytarmır. Hamısı götürdü, çıxdı, getdi. Nə Nətər qoyum mundar deyim, yeməyim. adamlardı. Yay, vay, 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 vay. Məhəbbət, Can, onu sana dedim ha, orada burada danışma. Sən bir balaca ağzı yırtıqsan ha. Danışma heç yerdə. bir balaca. Mənə nahaq dedin, valla nahaq dedin. İndi oradan buradan səsi çıxacaq, ad olacaq ki, mən gedib yaymışam aləmə. İş. Neysə, sonra bu qonşu kişi yoxdur mu, Talif? Allah rəhmət eləsin. Yox, durur. Adam. Hə. Gəldi ki, bəs Qüdrətin aftafasını ver mənə. Mən də elə bil ki, Məhəmməd, haftafanı verdin. yox, gör nə deyirəm də. Məhəbbət, itoqi denən haftafanı verdin yoxsa yox? De, qoymuşam verdiyim də. Denə. Əslində sən bir dənə səbirli ol. Məhəbbət, Aha. məhəbbət, dırmıxı ver, baltanı ver, vedaranı ver. Ayaqqabılarımı ver, arabanı ver, baltanı ver, çəkici ver. Amma mənim haftavamı heç kəsə vermə. Haftavanı vermirsən, yoxsa yox. İmkan vermirsən, bir dənə deyim də mən De. də. Gəldi, dedim ki, yox, vermirəm. Vermədim. Çünki dedim, bu aftafan Qüdrətin 85 yaşlı atasından qalıb. Bu Qüdrətə ata yadigarıdır. Hara verirəm? Bəli. O haftava bizdə nəsildən nəsilə keçir. Düzdür, O bizim nəsli hər bir vəziyyətdə görüb o haftava. düzdür. Bəli. Onu ki sən mən burada olmayan dövrdə verməmsən. Arvad, sağ halaldır. Vermədim. Sağ halaldır. Sən maradis. Sağ ol. İştahım da getdi. Mən gedirəm yatmağa. Tez deyil. Az uzanan kimi yatmıram ha. Elə. Eşidirsə, xəbərlər başlayır. Baxım, gələrəm. Yaxşı.